Hamıya salam, bu videoda Adobe Photoshop və SNAPSEED vasitəsilə YouTube kanal rəsmi, yəni banner yaradacağıq. Əgər sənin də bir kanal rəsminə ehtiyacın varsa, xoş izləmələr.
Və daha bir videonun sonuna gəlmiş olduq. Bu kimi videoları daha çox görmək üçün aşağıdakı like işarəsinə basmağı və kanala abunə olmağı da unutmayın. Sağ olun, Allah amanında.